Yeni klinika tibb müəssisəsinin direktoru həbs olunub. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, korrupsiyaya qarşı mübarizə baş idarəsinə daxil olan məlumat əsasında həyata keçirilən əməliyyat-istinqaq tədbirləri nəticəsində Pərviz Abbasov və klinikanın digər vəzifəli şəxsləri qabaqçadan əl bir olaraq koronavirus xəstələrini rəhbərlik etdikləri tibb müəssisələrində yerləşdirib, bunun müqabilində onların yaxınlarından müxtəlif məbləğdə rüşvət alıblar. Həmin şəxslər öz tanışları olan Əvəz Hüseynov, Samir Mirzəyev və Vüsalə Əli vasıtəsi ilə koronavirus xəstələrinin yeni klinika tibb müəssisəsində stasionar müalicə alması üçün yerləşdirilməsi müqabilində onların yaxınlarından 3000 3500 manat məbləğində pul vəsaiti alaraq aralarında bölüblər. Bundan sonra xəstələrin tibb müəssisinə qəbul edilməsində şübhələr müəyyən olunub. Cinayət işi üzrə toplanan sübutlarla Pərviz Abbasova Qabaqçadan əlbir olan bir qrup şəxs tərəfindən rüşvət alma və ya təkrar rüşvət alma maddələrilə ittiham elanı olunub. Varəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Bundan başqa Pərviz Abbasova bu işdə köməklik göstərən Əvəz Hüseynov və Vüsali Əliyeva da cinayət məsuliyyətinə cəlb ediliblər. Barələrində həbslə bağlı olmayan başqa qətimkan tədbiri seçilib. Samir Mirzəyev isə eyni qanunsuz əməllərin törədilməsinə görə şübhəli şəxs qismində tutulub. Baş prokuror yanında Korrupsiyaya qarşı mübarizə baş idarəsinə daxil olan daha bir əməliyyat istintaq tədbirləri nəticəsində Fövqəladə hallar nazirliyinin tibb mərkəzinin modul tipli xospitalının baş həkimi İmran Ağayev də həbs olunub. O müəssisənin qeydiyyatçıları Gulu Oruco və Talih İmranlı ilə qabaqçadan əl bir olub, koronavirus xəstələrini rəhbəri olduğu tibb müəssisəsində yerləşdirməklə onlardan rüşvət alıblar. Bunun müqabilində xəstələri həmin hospitalın VIP korpusu hesab edilən 15-ci korpusda yerləşdirməsinə söz veriblər. Həmin faktlarla əlaqədar başlanmış cinayət işi üzrə toplanmış sübutlarla İmran Ağayev və Talih İmranlıya Cinayət Məcəlləsinin qabaqçadan əl bir olan bir qrup şəxs tərəfindən rüşvət alma və digər maddələrlə ittiham elan edilib. Barələrində məhkəmənin Gerarele Həbs qət imkan tədbiri seçilib. Qulu Orucov isə eyni qanunsuz əməllərin törədilməsinə görə şübhəli şəxs qismində saxlanılıb. Hazırda cinayət işi üzrə qeyd olunan eyni xarakterli qanunsuz əməllərin araşdırılması davam etdirilir. Baş prokurorluq bu qəbildən olan pozuntularla üzləşən vətəndaşlara baş prokurorluğun 961 nömrəli çağırma mərkəzinə və baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin 161 qaynar xətt əlaqə mərkəzinə məlumat vermələrini tövsiyə edir.